Aydan, Bəli. atanın sağ olduğuna inanırsan. Bəli, inanıram. Həmən gecədə, o hadisə zamanı da atan evdə olmuşdu, düzdürmü? Bəli, o evdə idi. Sağ olan insan 28 il qaçıb gizlənər ya gizlənməz? Mən inanmıram, gizlənər. Sən deyirsən ki, heç nə bilmirsən də ananın ölümü ilə bağlı. Yox, bilmirəm. Heç çox dəqiq şeylər bilmirəm. Mən də nənəm, düzdür, nənəm rəhmətə gedir, anamın anası da. O bilirdi, hə? O bilirdi. Həqiqətən mi xalalarım bilmir ki, ananın qatili kimdir? Həqiqətən mi ana, xalan bilmir ki, Elşad yaşayır, yoxsa gizlənib? Yox, xalam düz... Nə bilim, öldürürüm. Yaşadığım, yəni atamın yaşadığını bilmirlər, onu bilmirəm, amma xalalarım bir dəyən onu bilir ki, yəni nənən bildiyin deyirlər ki, nə, şübhələnirlər, şübhələndikləri var. Bəlkə o xalalarından birinə nənən ölmədən öncə sirri açıb deyibdir. Nə bilim valla, mən heç nə bilmirəm xalalarım. O barədə bilmirəm, yalan demiş olmayıb. 8 il əvvəl xalalarımla birlikdə o məzarın üstündə ağlayarkən, xalalarından hansı dedi ki, ay bacı, səni öldürəni bilirəm, səni öldürəni bilirik. Yanındakılar da dedi ki, eşidirlər, sakit dur. Elə bir şeyi xatırlayırsan? Xalalarım ağlayanda deyirlər, əlbəttə deyirlər ki, xalalar ağlayanda deyirlər ki, öldü, onlar təxmin eləməm, belə deyirlər, ha. O qəbirsanlıqda o söz olubmu? Və sonra da kənardan gələn insanları görüb susmusunuzmu? Sonra... Mən ümid edirəm ki, bugün efirə çıxmaq istəməyən xalalar da burada olar. 28 il əvvəl baş verən bir cinayət. Elşad həyatdadımı, sağdımı deyə... Yox, əslində deyə bilərəm. Amma... Bu araşdırma hələ çox gedəcəkdir.